Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk. Ermənistan ordusunun Azərbaycanla sərhəddi iyulun 12-sindən başlaması və 4 gün davam edən xain təcavüz əməlinə əvvəlcədən hazırlıq görüldüyünə dair yeni sensasiyon faktlar üzə çıxıb. Hərbi mənbələrdən virtual orqaza məlum olub ki, həmin təcavüz əməliyyatında bir neçə gün əvvəl Serbiyadan Ermənistana iri partiyadan müxtəlif çaplı mina atan mərmiləri çatdırılıb. Həmin sursat quru yoluyla Gürcüstan üzərindən Ermənistana keçirilib. Habelə, sosial şəbəkələrdə bu ərəfələrdə Gürcüstan ərazisindən Ermənistana, KAMAZ avtomobilləri ilə Rusiyadan digər hərbi ləvazimatlar, o cümlədən minatan və qrad qurğuları üçün launcherlərin daşıdığı haqda məlumatlar yayılıb. Azərbaycan hökuməti minatan mərmilərinin Ermənistana, Serbiyadan və Gürcüstan üzərindən çatdırıldığına dair təksib edilə bilməz məlumatlara malikdir. Konkret az xəbər verir ki, bu faktlar Azərbaycan tərəfini ciddi narahatlığa və belə demək olarsa hiddətinə səbəb olub. Çünki həm sursat və hərbi ləvazimatların öz ərazisindən Ermənistana daşınmasına imkan verən Gürcüstan, həm Ermənistana bu sursatları təchiz edən Serbiya Azərbaycanın dost, yaxın tərəfdaş hesab etdiyi ölkələrdir. Gürcüstan ərazisindən Azərbaycanla hərbi qarşı durma üçün istifadə ediləcəyinə şübhə doğurmayan döyüş sursatını və hərbi avadanlıqlarını necə buraxıb? Bəs Serbiya nəyə görə erməni ordusunu bu sursatlarla təchiz edib? Bu necə ola bilər? Bəlli olduğu kimi, elə bu yaxınlarda Azərbaycan Serbiyaya koronavirus pandemiyası ilə mübarizə üçün humanitar yardım göndərmişdi. Mayın 20-sində Azərbaycandan Serbiyaya humanitar yardım aparan təyyarəni Belqrad aeroportunda qəbul edərkən bu ölkənin baş naziri Ana Brnabic yardımı Azərbaycan-Serbiya dostluğunun təzahürü kimi dəyərləndirmişdi. Bu, heç vaxt unutmayacağımız dostluğun təzahürüdür. Bəlli olduğu kimi, Gürcüstan öz ərazisindən Ermənistana hərbi yüklərin daşınmasını qadağan edilməsinə dair illər əvvəl qərar qəbul edib. Bəs Serbiyadan alınan sursatların, Rusiyanın göndərdiyi hərbi ləvazimatların Gürcüstan öz ərazisindən Ermənistana necə buraxıb? Bunu Azərbaycan-Gürcüstan münasibətləri çərçivəsinə necə sığışdırmaq olar? Gürcüstan hökuməti Ermənistana hərbi yüklərin daşınmasına icazə verməsi Serbiyadan göndərilən sursat üçün niyə bu məhdudiyyəti tətbiq etməyib? Yoxsa Tiblisdə başa düşmürdülər ki, Ermənistandan atılan bütün bu mina atan mərmiləri hara uçacaq? Və bütün bunlar çoxillik Azərbaycan-Gürcüstan tərəfdaşlıq dostluq münasibətləri ilə bir araya necə sığa bilər? Tiblis Azərbaycanın xeyirxahlığına ancaq şərlə cavab verir. Gürcüstanın əvvəlki rəhbərliyi sözün əsl mənasında Azərbaycan rəhbərliyinə humanitar və iqtisadi kömək üçün yalvarırdı. Ölkəni qaçılmaz fəlakətdən xilas etməyi xahiş edirdi və hər dəfə Azərbaycan köməyə gəldi və qaz lazım olanda, Gürcü bankları likvidlik problemi ilə qarşılaşanda, Bakı üzərindən Gürcüstana nəqd pullar daşınanda, Avropa dövlətinin dövlət və hökumət başçıları çökməkdə olan Gürcü dövlətçiliyinə dəstək mitinginə tələsəndə, bir sıra Avropa ölkələrinin liderləri 2018-ci ilin avqustunda Gəncəyə gəlmişdilər və oradan Azərbaycan tərəfinin təqdim etdiyi maşınlarla gələcəyi dumanlı olan Gürcüstana yollanmışdılar. Gürcüstanı xilas etməyə indiki Gürcü rəhbərliyinin bəlkə sevdiyi və dost saydığı Yerevan üzərindən deyil, Azərbaycan üzərindən getmişdilər.